Bismillah və alhamdülillah və salatu və selamu alə rəsulillah. Əşhədu ən la ilahə illallah vəhdəhu la şərikə ləh və əşhədu ənnə Muhammədən abduhu və rəsuluhu əmmə bəd. 63, 64, 65, 66, 67-ci məsələlər onların cahiliyə əhlinin haqq əhlini onların uzaq olduqları, bəri olduğu şeylərlə ittiham etməsidir. Şeyx buyurur ki, onlar haqq əhlini məzəmmətli sifətlərlə ittiham edirlər. Onlara yer üzündə fəsad törədən, necə ki ayədə varid olub, padşahın dinini və ilahlarını alçaldan və dini dəyişdirən vəsfi kimi vəsf edirlər. Necə ki Allah subhanahu wa ta'ala onlar barəsində buyurur ki, Firavun tayfasının əyən əşrafı dedi, Musanı və tayfasını fitnə fəsad törətmək, həm səni, həm də sənin tanrılarını atıb getmək üçünmü buraxacaqsan? Cahiliyyə əhlinin mənhəclərindən biri də odur ki, onlar qüvvət sahibinə, intiqam sahibinə şikayət etməklə kifayətlənmirlər. Tək bundan kifayətlənmirlər ki, gedib şikayət etsinlər. Əslinə, İman əhlini yer üzündə fəsad törədənlər kimi vəsf edirlər. Necə ki, Firona deyirdilər ki, Ətəzəru Musa və qavməhu liyufsudu fil ard. Musanı və tayfasını yer üzündə fitnə fəsarat törətsin deyəmi tərk edəcəksən? Onlar islahı ifsad adlandırdılar. Haqq isə əksinədir. İman və tohid yer üzündə islahdır. Küfür, asilik, fasiqlik, zülüm, tuğyan isə yer üzündə fəsad törətməkdir. Musa əleyhissalamın və qövmünün üzərində olduğu şey əslində islah idi. Firon və onun qövmünün üzərində olduğu şey isə ifsad idi, fəsad törətmək idi. Lakin onlar işi tərsinə çevirdilər. İslahı ifsad adlandırdılar. Bu da kafirlərin, müşriklərin, münafiqlərin həmişəki işi peşəsidir. Onlar islahatçıları, Allaha bəsirət üzərində dəvət edənləri cürbəcür adlarla adlandırırlar. Onlar möminləri, tohid əhlini, hansı ki Allahın tohidinə dəvət edirlər, ibadətinə dəvət edirlər, onlara yer üzündə fəsad törədənlər kimi adlandırırlar. Və bu, insanlarda qiyamətə qədər davam edəcək şeydir. Küfür, zülüm, tuğyan əhli yer üzündə islah edənləri, ifsad edənlər, körləyənlər adlandırırlar və bu da əvvəlki əsrlərdən Fironun və onun qövmünün vaxtından gələn əməllərdəndir və bu, iman əhlinə heç bir zərər verməyəcək, islah əhlinə heç bir zərər verməyəcək. Onları necə ləqəbləndirirlər, ləqəbləndirsinlər? Haqq əhli, Allaha dəvət edənlərə cürbəcür ləqəblər, çirkin ləqəblər qurdular. Şeyxülislam İbn Teymiyyə necə pis çirkin ləqəblər qoydular? Şeyxülislam Muhammed bin Abdülvahab çirkin ləqəblərlə adlandırıldı. Dedilər ki, xaricidir, xavaricdir. İnsanların əqidəsini dəyişdirmək istəyir, insanları təkfir edir. Cürbəcür sözlər dedilər, hansı ki hal-hazırda da o ittihamlar və saxtakarlıqlar kitablarında mövcuddur və o şərlər. Və onların bütün islahatçılara qarşı olan mövqeyi budur. O ki qaldı onların haqq əhlinə. Hökumdarın, padşahın dinini alçatması ilə vəsf etmələri, ittiham etmələri, necə ki Allah təala deyir ki, وَيَذَرَكَ وَاَلِهَتَكَ səni və sənin ilahlarını tərk etməsi üçün bıraxırsan. Necə ki Allah təala buyur ki, اِنِّي أَخَافُ اَيُّبَدِّلَ دِينَكُمْ deyir ki, Firon deyir ki, doğrusu, mən onun sizin dininizi dəyişdirəcəyindən qorxuram. Və cahiliyyə əhlinin də üzərində olan şeylərdən biri odur ki, və onlara bənzəyənlərdən, cahiliyyə əhlinə bənzəyənlərdən olan insanların
olduğu mənhəcdən də biri odur ki, onlar qüvvət sahiblərini möminlərə qarşı, Allaha bəsirətlə düzgün yola dəvət edənlərə qarşı qaldırırlar ki, onlar hökm sahibinin hökmini körlayır, onların dinini və siyasətini körlayır. O zaman ki, islahatçılar onlara nəsihət etdikdə, onları onların həqiqətdə mülkinin, özlərinin və mülkünün faydalı, doğru, dürüst, yararlı islahına dəvət etdikdə, necə ki, Allah Taala Firon əhli barəsində deyir ki, onlar, yəni Musa əleyhissalama Fironun yanında necə pislik etmək istəyirdilər. Nə zaman ki, Musa əleyhissalam Fironu Allahın tək Allaha ibadət etməyə çağırdı, onun heç bir şəriki yoxdur, hansı ki, orada həm Fironun islahı var idi, həm onun mülkünün islahı var idi, həm də onun rəiyyətinin islahı var idi, ona dedilər ki, o səni, yəni insanları sənə qarşı körləyəcək. Sənin nə rububiyyətin olacaq, nə də insanlar üzərində uluhiyyətin olacaq. Və insanları sənin ibadətindən, Allahın ibadətinə çevirəcək. Və bu da əslində Fironu aldatmaq idi ki, birdən Firon onları bunun üzərində tərk eləyər və insanları onun ibadətindən, rububiyyətindən çevirər. Çünki o demişdi ki, mən sizin ən uca Rəbbinizəm və başqa ayda da buyurur ki, Mə alimtu ləkum min iləhin qayri, mən sizə özümdən başqa ilah tanımıram. Onlar peyğəmbərlərin dəvətini yer üzündə fəsad törətmək adlandırdılar. Küfrü isə yer üzündə islah adlandırdılar. Bu həqiqətləri çevirməkdir. Bu həm başçıya, həm də rəiyyətə olan qışdır, aldatmadır, xəyanətdir. Və bu sinif insanlar nə qədər də çoxdur. Hansı ki, bu şeytani əməllə məşğurdurlar bu gündə. Hansı ki, insanları cəhənnəmə sürükləyirlər və islahatçıların qarşısını kəsirlər, həqiqətləri saxtalaşdırırlar və əmir sahiblərini, hökm sahiblərini aldadırlar və onlar əslində pis əyan əşirətdir, pis yoldaşdırlar, hansı ki, məsul şəxslərlə nəsihətin qəbul olunmasının arasına girirlər. Və sonra şeyx buyurur ki, Allahım əslih vələtə umurul müslimin, ey Allahım, müsəlmanların əmir sahiblərini islah elə və əslih bitanətəhum və onların əyanlarını, yoldaşlarını islah elə, onları həm özlərini doğru yolda et, həm də doğru yola yönəldənlərdən et. Amma o ki, qaldı onların, hökmdarın ilahlarını naqisləşdirməsi ilə vəsf etmələri, necə ki, ayədə zikr olundu. Və bu məsələ də özündən qabaqçı məsələyə aiddir. Allah subhanahu wa ta'ala Firon ətbalarının xəbəri barəsində deyir ki, onlar deyirlər ki, ətədər Musə və qovməhu liyufsidu fəl ardi və yədərəkə və əlihətəkə, yəni Musanı və tayfasını yer üzündə fitnə fəsad törətmək, həm səni, həm də sənin ilahlığını atıb getmək üçün mü bıraxacaqsan? Yəni, sənin ilahını, yəni sənin ibadətini. Deyirlər ki, insanlara olan ilahlığını və insanların sənə olan ibadətini. Deyirlər ki, sənin əzəmətli şənin var və sən yer üzündə əzəmətlisən. Əgər sən onları tərk etsən ki, onlar Allaha dəvət edəcəklər, o zaman insanlar səni naqisləşdirəcək, sən insanların yanında ucuz olacaqsan və sən də onları məhv etməyə tələs ki, sənin heybətin və məkanın, yerin insanların yanında qalsın və bu əslində Fironun əyanları tərəfindən Firona edilən bir xəyanət idi, bir qış idi və onu hələkə əzaba sürükləmələri idi. Və subhanallah, onlar Allah subhanahu wa ta'ala naqisləşdirirlər göylərin və yerin Rəbbini, bunu özlərinə eyib bilmirlər və Musa əleyhissalamı və qovmini eyib görürlər ki,
yəni Firona və qovmuna nəsihət edəndə, onları xoşbəxtlik yoluna, qurtuluş yoluna yönəldəndə Musa əleyhissalamı yəni eybiləyirlər. Çünki Musa əleyhissalam onları qurtuluş yoluna və saadət yoluna və Fironun mülkünün qalmasına və islahına dəvət etdikdə, yönətdikdə bunu eybiləyirlər və həqiqətən pis yoldaşlar, pis əyən əşraf həmişə belədir. Ona görə də əmir sahibləri gərək özlərinə salih əyanlar, nəsihət edən əyanlar, yoldaşlar götürsünlər və pis yoldaşlardan, pis yıxıcı prinsip təməl sahiblərindən uzaq dursunlar, hansı ki onların azmış fikirləri var. Çünki onlar həm əmir sahiblərini, həm də insanları ölümə sürükləyirlər. Necə ki, Fironun əyan əşirəti baş vermişdi bu. Onlar Fironu həm həlaka, həm də ölümə sürüklədilər və onunla haqqın qəbul olması arasına girdilər. Amma o ki, qaldı onların yəni dini dəyişdirməklə ittiham etmələri. Necə ki, Allah təala Firon barəsində buyurur ki, İnni əxaf əyyubəddilə dinəkum əv əyyudhira fil ardil fəsəd. Firon dedi, buraxın məni, Musanı öldürüm, qoy o da Rəbbini çağırsın. Doğrusu, mən onun sizin dininizi dəyişdirəcəyindən və yer üzündə fitnə fəsad törədəcəyindən qorxuram. Və onlar haqq əhlini hökmdarın dinini naqisləşdirməsi ilə ittiham edirlər. Necə ki, deyirlər ki, وَذَرَكَ وَاَلِهَتَكَ səni və sənin ilahlarını tərk etməkdən ötürmü, alçatmaqdan ötürmü bıraxırsan. Bu iki məsələ Firondan hasil oldu. Allahın kəlimi Musa əleyhissalam və onun dəvəti barəsində və insanları onun qəbul olunmasına təsir etməsi barəsində və özünü rəiyyətə nəsihət edən kimi göstərdi. Onlara nəsihət yolu ilə və dini qorumaq tərəfdən gəldi və yer üzündə islah etmə tərəfdən, islahı qorumaq tərəfindən gəldi. Dedi ki, "Əv əyyuzhira fil ardil fəsəd", yəni və yer üzündə fitnə fəsad törədəcəyindən qorxuram. Necə ki, öz ətbaları da dedilər ki, ətəzər Musa və qavməhu liyufsidu fil ard, Musa və tayfasını yer üzündə fitnə fəsad törətmək üçün mü tərk edirsən? İslahatçıları fəsad törədənlər kimi adlandırdı. Onlara görə fəsad tohiddir və Allahı ibadətdə təkləşdirməkdir və islah isə, doğruluq isə şirkdir. Çünki qəbirlər körlanarsa, haqqı batil görər, batil də haqq görər. Kim idi dini dəyişən və yer üzündə fəsad törədən? O Firon idi, hansı ki, tohid dinini küfürlə və şirklə dəyişdirmişdi. Amma Musa əleyhissalam o insanları düzgün dinə dəvət edirdi. Hansı ki, Allah subhanə və teala insanları ondan ötürü yaratmışdı. Hansı ki, o yer üzündə islahdır. Çünki yer yalnız Allahın tək Allaha ibadətlə islah olunar, doğrular, düzələr. Onun heç bir şərti yoxdur. Budur yerin islahı, yerin doğru düzgün olması. Amma şirk isə yer üzündə fəsad, fitnə fəsad törətməkdir. Küfür yer üzündə fəsaddır, körləməkdir. Günahlar yer üzündə fəsaddır. Subhanak Allahumma və bihamdik. Əşhədu əllə iləhə illə əndə. أستغفرك وأتوب إليك. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.